Biz deyəndə ki, Azərbaycan Ermənistana qarşı təcavüz törədib, müəyyən ərazi üzərində nəzarəti ələ aldığını nəzərdə tuturduq. Erməni mətbuatının məlumatına görə bu barədə sentyabrın 14-də Ermənistanın baş naziri parlamentdə çıxışında deyib. Məhz buna görə biz kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına müraciət etmişik deyə Paşinyan bəyan edib. Onun sözlərinə görə Ermənistan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına kollektiv təhlükəsizlik haqqında müqavilənin 4-cü maddəsinə əsasən müraciət edib. Deyilir ki, üzv ölkələrdən birinə qarşı təcavüz, digər dövlətlərə qarşı da təcavüzdür. Biz kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına kömək və dəstək, o cümlədən Ermənistanın ərazi bütövlüyünün bərpası və Azərbaycana qoşunlarının ərazilərimizdən çıxmasına dəstək və yardım üçün müraciət etmişik deyə o fikrini tamamlayıb.